Azərbaycanda hər il yüzlərlə elmi və bədii ədəbiyyat çap olunur. Bu kitabların oxucuya çatdırılması üçün bəzi bölgələrdə şəxsi kitab mağazaları, kitab kafelər var. Təəssüf ki, 180 minlik əhalisi olan Şəkidə demək olar ki, kitab mağazası fəaliyyət göstərmir. Kitab mağazaları yəni yoxdur burada. Elə bir yəni rastlaşmamışam da. Yəni mən gözümün şahidiyim. Mən şəxsən bir ziyalı olaraq çox istəyirəm ki, şəhərimizdə hansısa elmi və bədii ədəbiyyatlardan ibarət bir mağaza olsun ki, mən ən azı bilim ki, hansı ünvana getməliyəm və istədiyim elmi yaxud da bədii ədəbiyyatı orada əldə eləyə bilərəm. Bir zamanlar Şəkidə bir neçə kitab mağazası vardı. Ancaq həmin mağazalar bugün dəftərxana ləvazimatlarının satışı ilə məşğul olur. İndi ən çox testlər, iş dəftərləri, yəni ibtidai sinif şagirdlərinə gəlirlər, alırlar. Məktəb ləvazimatları, dəftərlər, ruşka, karandaş, pozan, qələm pişər və s. cəlb alırlar. Əhali ən çox yəni onları alır deyə, həm də yerimiz bacız deyə gətirib sata bilmirik. Oxucularsa yeni kitabları əldə etmək üçün ya Bakıya getməli, ya da paytaxtdakı yaxınlarından xahiş etməlidir ki, yeni ədəbiyyatdan, yeni nəşrlərdən xəbəri olsun. Mən kitablarımı başqa yerlərdən gətirirəm, Bakıdandır, nə bilim, Türkiyədəndir. Amma Şəkidə də kitab mağazaları olsaydı, bizim problemimiz aradan qalxardı. Təkcə mənim deyil, mənim kimi bütün oxucuların da problemi aradan qaldırılmış olardı. Ancaq son vaxtlar kitab təbliğatı ilə məşğul olan adamlar bu ehtiyacı qismən də olsa ödəməyə başlayıb. 4 ildir artıq demək olar, 4 ildir bu fəaliyyətlə məşğulam, təkəm, fərdi məşğul oluram, səyyar satış edirəm. Yəni, özümə gətirən kitablardan onları da həm belə oxumaq üçün verirəm, həm də onlar istəsələr, onlar üçün də Bakıdan həmin kitabları gətirib, yəni özümə necə alıramsa, onları da həmin qiyməti alıb, insanları kitablarla təmin edirəm. Çəkiliş apardığımız vaxt öyrəndik ki, Sən demə Şəkidə hazırda kitab mağazası fəaliyyət göstərirmiş. Deyilən ünvana dəfələrlə gedib gəldikdən sonra axır ki, mağazanı açıq görsək də gəlib gedən gözə dəymirdi. Yəqin ki, gözdən uzaq yerdə yerləşməsi və fəaliyyətinin qənaətbəxş olmaması səbəbindəndir ki, oxucular bu mağazanın varlığından ümumiyyətlə xəbərsizdir. Bir sözlə, Şəkidə kitab mağazasının olmaması problemi ciddiyyətini qoruyur. Bizə isə ümid etmək qalır. İnanaq ki, yaxın zamanlarda bu problem öz müsbət həllini tapacaq. Ən azı ona görə ki, kitab oxumağa həvəsi olanların çox az olduğu bir zamanda onların həvəsi ürəklərində qalmayacaq.